Bir dəqiqə Rüfət bəy, üzr istəyirəm. Deyəsən burada yazırlar ki, söhbət Rüfət Muradovdan gedir. O Kanal 13-də deyəsən hüquqi mövzularda çox gözəl səviyyəli verilişlər aparırdı. Deyir onu tutublar. Bu fakt doğrudur dostlar belə. Bayağı mən də gördüm yazmışdılar, yazı pendirisi. Gəl ki, mənim xəbərim yoxdur, nə qədər doğrudur. Azərbaycan hakimiyyəti deməli ağıllı başlı qorxuya düşüb. Kanal 13-ün deməli rəhbəri Əziz bəyi tutdular, həbsələdilər. Bu günləri mənə bir jurnalist dostumuz yazmışdı. Çox maraqlıdır da mənə bir şey göndərmişdi ki, bəy bil ki mən də tuta bilərlər. Bu səsimi efirə verərsiniz gələcəkdə. Onu soruşdum ki, axı nə baş verir? Düzü bizim başımız qaçır başqa işlərə, Azərbaycanın daxilində belə gedən prosesləri tam izləyə bilmirəm mən. O dedi ki, heç bir kütləvi surətdə həbs edirlər jurnalistləri. Bunlar nəyəsə hazırlaşırlar. Dedim, nəyə hazırlaşırlar? Dedi, təqribən məndə belə bir informasiya var ki, 2024-cü ilin əvvəlində bunlar qiymətləri birdən-birə buraxacaqlar və Azərbaycanda çox böyük inflyasiya gözlənilir. Qiymət artımı gözlənilir. Ona görə də indidən bu danışan dilləri kəsməyə çalışırlar. Onun belə bir versiyası oldu. Mən bilmirəm. Rüfət Muradovdan söhbət gedirsə, Rüfət Muradov çox tərbiyəli, səviyyəli, savadlı bir adam mənə təsir bağışlayıb, jurnalist kimi. Allah köməyi olsun. Nə olar ki, indi onsuz da Azərbaycanda haqqın tərəfdarlarının yolu həmişə türmədən keçir. Buna görə narahat olmaq lazım deyil. Əksinə, Rüfət Muradovun, Əzizin və başqalarının həbsi çox qanuna uyğun bir hadisədir. Çox qanuna uyğun deyil bu. Məsəl üçün, mən istədim buradan soruşam Kanal 13 rəhbərliyindən. Mən dəfələrlə buradan dedim. Əvvəl Zeynalı həbs olunandan sonra niyə Əvəzin şəklini ekranlarınızda saxlamadınız? Niyə siz Əvəzin müdafiəsi üçün jurnalistlər olaraq tədbir görmədiniz? Hə? Niyə etiraz tədbirləri keçirmədiniz? Niyə toplantıları təşkil edəmədiniz? Niyə gedib hökumətin qabağına jurnalist olaraq, ancaq jurnalistlər? Niyə bunu eləmədiniz? Axı mən buradan dedim. Axı mən buradan müraciət elədim sizə. Axı izah elədim ki, əgər Əvəzi tuturlarsa, bil ki səni əzəcəklər. Başa düşürəm bu şeyləri. Neyse ki, biz birləşməmişik. Belə də olacaq. Vəkili incidirlər. Buradan müraciət edirsə, izah edirəm ki, ay vəkillə, 50 vəkil kişi olun, qeydiyyatınız olsun. 50 verin, çıxın bir vəkili müdafiə edin. Heyvan sürüsü kimi. Çöldə o canavarın qurdu şirin parçaladığı donuz kimi, mal kimi durub belə baxırlar. Millət belə ola bilməz. Bunu deməkdən yoruldum mən. Bugün Yevlaxlı qardaşımıza niyə mənə kobud danışdım? Məcburam. Adama sual verdim deyib, mən İlham Əsədov tanımıram. Və sonra deyir ki, hə, mən tərtərdən baxıram, nə bilirəm. Adam demək, sən mi danışmır? Sən necə baxırsan tərtərasiyasından ki, İlham Əsədov tanımırsan? Sən necə Yevlaxlısın ümumiyyətlə? Sən necə insansan ki, ətrafında başqa hasarı maraqlanmırsan? Nə də savaslı olsan, cahil də olsan, mən bunu sənə bağışlaya bilmərəm. Rüfət bəyin indi iradını başqa qardaşlarımızın münasibəti mən başa düşürəm. Dostlar, Kanal 13-ün rəhbərliyi öz İndiki taliyi var ha. Onu çox belə qanuna uyğun şəkildə özü yaşayır. Və Kanal 13-ün elə bilsə kifayətlənəcəklər. Başqa kanallar. Siz hakimiyyətə yaltaqlanmaqla necə jurnalist ola bilərsiniz? Siz hakimiyyətin öz başlanığına qarşı etiraz eləməməklə, susmaqla necə jurnalist ola bilərsiniz? Ha kişilər? Qələm sizə haram olsun. Cəlil Məmmədquluzadənin, Həsən bəy Zərdabinin, Üzeyir bəy Hacıbəyovun zəhməti burnunuzdan gəlsin. Haramınız olsun sizin. Siz jurnalistsiniz, jurnalist yox. Jurnalist olan insan ləyaqəti olar. Sən görürsən ki, o günləri Qoşqar mənə bir jurnalistin çıxışını atmışdı, Rüfət bəy, üzr istəyirəm. Burada bir daxışlar nazı var idi, qadın. Londonda 100 minlərlə insan çıxdı küçəyə. Bu Fələstinə dəstək mitinginə o bir cümlə işlətdi ki, bu adamlar hamısı radikallar da çıxıblar, terroru müdafiə edirlər. Burada bir İngiliz jurnalisti çıxış elədi. İngiltərənin məşhur jurnalistidir. Jurnalist elənsə olar, dedi, ey nazir, sən kimsən ki, haqqı deyən, insan hüquqlarını müdafiə edən mənim yüz minlərlə vətəndaşıma, ola bilsin ki, müsəlmandır, Pakistanlıdır, nə bilim, Ərəbdir, nədir, amma o İngiltərə vətəndaşıdır. Sən ona radikal deyəsən, ekstremist deyəsən,
Əsli radikal sənsən, əsli ekstremizə sənsən, sən İngiltərə ləkəsən. İki həftədən sonra adam atlar bayrağı, Daxili Nazirliyinə. Dərhal. Niyə? Danışan jurnalistdir. Jurnalist deyən zurna yox. Jurnalist. Çünki millət inanır ona. Millət onu sevir. Millət bilir ki, bu jurnalist qələmini satmaz. Qələminə xəyanət eləməz. Deyirsə, yanırsa, onun danışığından mən təsəvvür edin ki, ingiliscə yaxşı bilmirəm. Başa düşə bilmirəm. Amma onun danışıq tərzindən başa düşürdüm ki, o da mənim kimi yanır. Tüsü başından çıxır. Amma onun tüsüsünü onun xalqı gördü. Onun dövləti gördü. Azərbaycanda dövlət yoxdur. Xalq var, başından alov çıxır. Tüsüyə alov çıxır. Onu görən hakimiyyət yoxdur. Biz o hakimiyyəti qurmaq üçün çalışırıq. Biz onu eləməliyik. Yoxsa gələcəyimiz yoxdur. Bunlar təşkilatlarında istəyir eləyəcəklər. Ay millət, sənin qadın jurnalistlərini tuturlar, ey. Sənin namusuna sataşırlar. Gözün içində baxa-baxa, üzün görsədə, hələ də bədə nakişilə mənə zəng eləyir ki, mənim adım olmasa qadın alın, mənim uşağım tələbədir, arvadım xəstədir, özüm beləyəm, ölün yerə girin. Sizə kişilik var sizdə. Sizə kişilik var. Boşa, siz də məndən nəyəsiz ki də? Necə, mənim ailəm yoxdur, mənim uşağım yoxdur, mənim nəvəm yoxdur. Mənim malım üçün dağıtlar, cəhənnəmə dağıtsınlar. Adam, malın mülkün sahibi Allahdır. Verən də Allahdır, alan da Allahdır. Nə vaxta qədər qorxa tülkü kimi yaşayacaq? Bu həyat bizə bir dəfə verilir, ha? İkinci dəfə bunun təkrarı yoxdur. Bir dəfə verilir. Nəyə görə İlham Əliyev bandası, Xanlar Bəliyevin, Vilayət Eyvazovun gədə-güdəsi təşkilatlanıb bizi incitməlidirlər? Biz ki, nakişilik boynumuzda tükü kimi ısırıb gizlənməliyik, niyə? Bizim qadrımız olan qadrından əski kişinin qızıdır. Övladlarımız olan övladlar əski kişinin övladıdır. Nəyimiz əskikdə onlardan? Savadım ondan çox, kişiliyim, ləyəqətim ondan yaxşı, tərbiyyəm ondan yaxşı yerində, dinimə bağlı, əxlaqım bağlı. O niyə mənə rəhbər olmalıdır, niyə? Soruşam sizdən, ki, bu salı özə vermişsiniz. Mən bir dəfə rəhmətli o notu var, deyə Sabirə batdı, hikmət. Allah qanı qədər rəhmət edir az onunla. Oturub türmədə dərtləşirik, istəyirəm ölkənin birində bu cavanları cinayət yoluna salan bu motiv nədə axı? Rüfət bəy, mənə bir sənə dedi o. Hikmət mənə dedi ki, deyəsən, özü Muxtarov idi onun. Özü də Bakı milyonçularının Muxtarov nəslindən də onu biləsiniz. Bakının milyarderləri o, bana Muxtarov biləyib. O həmin nəsildən də olar. Deyə günlərin bir günü mənə dedi, mən bir gün başa düşdüm ki, məndən səviyyəsi əsi gədə-gədə mənə rəhbərli edir. Mən dedi, bu sadə barışamadım işinə ki, nəyə görə məndən alça adam ləyəqəsini verir, mənə rəhbərli edəsin. İstər-istəmədə özümdən solmayaraq içində bir şey qarandı, başladım onların döyüşməyə. Məsələn, budur vəziyyət. Ona görə hər Azərbaycan kişisi papağını qoyub başına fikirləşməlidir ki, mənim başıma bu oyunu açıq, məni idarə edib kimdə bunlar? Bunların savadı səhv, axı nə hansı haqqına ne? Bu olmalıdır rəhbərlikdə, niyə? Bugün Azərbaycanın polis idarə rəisləri 99% anasını əmzən kəsən yaramaz alçaq adamlardır. Bunu siz bilmirsiniz? Görmüşsünüz bunu? Bərdədə o gədə nələr ilədi bilmədiniz? Hə? Bərdənin polis rəisi vardı, Ənvər nədir o zibil? Bir dəqiqə. Bunları Azərbaycan xalqı dönə-dönə görməlidir hər gün. Təkinə-təkinə görə tanımalıdır. Yaddan çıxacmıyım bu adamları. Bu Ənvər Həsən oxdu, bu da Rüfət Məhməd oxdu. Valdə xanımın oğlunu xəstə uşağı aparıb, xox gələn gədələr. Bərdə cəmatın kili ləyəqəti olsa, incim inə məndən. Siz bu gədələrə dözməzsiniz. Bu gədələrə dözənlər elə bulanın tayıdır. Təkrar eləyirəm. Belə gədələrə dözən tayfa xalq elə onun tayıdır. Və ona layıqsınız. Bu adamlar, mən Ağcabədədə əvvəl deyəsə olublar, onların başında qoz tındırıblar. İndi gəlib Bərdədə xam oturdublar hesaba. Minirlər. Bərdələr miniblər. Ay Bərdəli, indi sən minilməyə meyillisənsə başqa şey. Yox, əgər özünü insan kişi bilirsənsə, deyirsən, mən nərəm, əşdəhayam mən, pələngə mənə minmək olmaz, qalxıb gedənlər qovmalısan. Başqa olun yoxdur ki, ya tərtər cəmatı. Sizin icra başçınız tərtərdə sənə lobs oxubey. Ay kilər, sənin icra başçın, başa düş, tərtər cəmatı. Siz anınıza bir ləkə vurmuşdu, gör sən gəlini, bacını, ananı ermənin altına yatırdıbsan. Başa düşürsən, mənə deməkdir bu. Bunu sənin üzrə başdırır ibti. Müqəddəs də zibildə nə donadı? Müsəddiq də zibildə. Sənin xanlar bunu eləyib. Bunu Şəfaat İmranov eləyibdi. Bunu hikmət eləyibdi. Bunu Bərxudar eləyibdi. Siz nə cavab vermişsiniz? Hamud boyun peysəri vermişsiniz.
Hamınız peysərə vermişsiniz. Ay cəmaat, başa düşün məni. Mən bu çovud ifadələr işlədirəm ki, siz hansı vəziyyətdə olduğunuzu dərk eləyəsiniz. Bərdə cəmaatı bu ki, cədiyə, necə ki, taşı o tabi olacaq, gözəcək, bərdə cəmaatı bulan taydı. Vilayət Eyvazov bu cinayətkar bandanın başında durub. Yazıca gəlir, Abil Qafarov həbsəyə tutanda o cədələrə gətmişdi qazı adına, qoyurdu məhkəmədə yüzlərinə ha. Yazıca gəlir mi? Nömrəsiz maşınlar, bir heyvan sırası kimi gəlirdilər. Məhkəmədən çıxanda. Gözü sonra nə oldu? Vaxt dedi, ya kişi, yığışdırmayız zibilinizi. Biraz çeşdi, özlərinə problem gətirməyə başladılar, top döydülər vəşi kimi. Düzləyib döydülər, əla elədilər. Amma axı dövlət belə idarə olmamalıdır. Bu dövlət belə ola bilməz axı. Çox danışı başlar aldıram, mənə üzrləsə beləyin. Buyurun. Qurban bəy, Allah Rüfət Muradlıdır. Kimdir onun? Bəlkə Muradlıdır, bəlməyəm o. Allah onun qapısını açsın, kömək olsun. Gəl ki, onlar bunu gözləyirdilər. Onlar bunu gözləməli idilər ki, onların da dalıca gələcəklər. Əcdaha kimi Əbəz Zeynalını müdafiə eləmədilər. Başa düşürsünüz. İndi özləri o gündür. Rüfət bəy, 5 sentyabr 2020-ci ildə mənim evimi sökəndə 1-ci kanal 13 Qurban Məmmədlinin oligarx mülkləri adlı veriliş verdi. Başa düşürsünüz bunu? Məsələ bilmirsə, axırı belə olacaq ha? Qurban oligarx mülkləri. Mənim bir dənə mənzulum var, söylədilər. Mənim uşağım məzun olmamalı, evim məzun olmamalı. Mənim balamı anlamadım mən. Qalanlarla dalıca gələcək. Mən 40 ilin vəkili. Mənim evim olmamalıdır. Uşağımın evi olmamalıdır. Həsən gədər jurnalistin evi olmalıdır. Gedib hökumətdən ev almalısın, sonra satqınlıq eləməlisən. Başa düşmədi. Sən o mənzili hansı haqqından almışsan? Mən o jurnalistdən soruşuram. Hökumətdən mənzil alanlar. Qələmi başqa yerdə gizlədənlər. Hə? Hansı haqqından almışsınız? Haramdır sizin hamınız o. O mənzil haqqı eləməmişsiniz. Mənzil alanlar pulunu verib mənzilini alar. Siz niyə mənzil almaz pulsuz? Başa düşmədim. Niyə müəllimlərə pulsuz mənzil verilmir? Niyə həkimlərə verilmir? Soruşunu düşündünüz bu barədə? Belə dövlət olmaz heç ya kişi. Adam, bir baxın, əslən vətənlər. Bizim kəndin qəbirsandığı problemi var. Adam gedir, bir dələduz keçirib ələr qəbirsandığımızı. 2,5 hektar əkin torpağın, kənd vətən torpağı. İndi satır onu buna. Götürür, satır, güya öz aləmində bölür kənd zəmadın sayına da. 125 kvadratda satıbdı. Zəmadın pulu ilə alınan torpağı, bu dələduz satqı ilə alıq satqı ilə keçirir avumun adına. Dələduzun niyyətini bildim. Amma qarşı tərəfdə ona imza atan mənim böyük qardaşım, alim, partiya rəhbəri, Sərdar Dəraloğlu soruşmur ki, ay bir dənə gör bala, sən bunu mənə satırsan, niyə mənim adıma 125 kvadrat torpaq getirirsən? Bu torpaqda başqalarının haqqı var. 500 adam pul qoyub, sən bunu niyə 200 adama satırsan belə, niyə? Soruşan yoxdur, maraq ona yoxdur. O tərəfdə Vüqar Məmmədova, Hürriyyətdə gündə güya cəmaata ağıl verirlər. Adam soruşmur ki, ay bala, ay dələduz. Mən nə sən 125 kvadrat torpaq verirsən? Niyə? Və maraqlı başqa şeydir. Həsən vətənlər. Bu qəbirsandı problem, mən bunu nümunədir deyə deyirəm, hamı üçün deyə. Bütün bu dəqiqə Azərbaycan idarə edənlər hamısı bilirlər ki, Cəhri kənd sakinlərinin bir qəbirsandı problemi var. Bir dövlət məmuru, nə Ədliyyə Nazirliyindən, nə prokurorluqdan, nə məhkəmə sistemindən, nə Daxili İşlər Nazirliyindən, nə Prezident aparatından, nə din idarədən, nə Qafqaz müsəlmanlarından bir adam çıxıb, səlahiyyətli söz demir ki, ay cəmaat, belə bir qəbirsandıq problemi var. Qəbirsandıq probleminin həlli yolu budur. Özünüz yormayın, gedin qanun uyğun həll eləyin. Yox, eləmirlər, niyə? Çünki bu xalqın parçalanması... Üzr istəyirəm millətimdən, it kimi, canavar kimi yox, canavar hörmətli heyvandır. Tazı kimi ağız-ağıza yatırtmaq üçün mənim millətimi, bu bir siyasətdir, bu heydərizmdir. Bu heydərizmin idarəçi metodudur. Xalqı parçala, ağız-ağıza qoy. Qəbirsandıq məsələsində indi cəmat ağıza edəcəkdir. Bək ki, cəhri cəmatında qardaş-qardaşla, bayoğlu-bacoğlu ilə nəsil bir-birinə vuruşur. Bütün nəsillər parçalanıb iki yerə. Bir hissəsi deyək ki, yox. Biz bələdiyə bunu vermək istəmirik, çünki bələdiyə nə biləm, satqındır, satacaq, nəyə necə? Bir hissəsi deyək, yox, mən istəyəm şəxsi mülkiyyətimi alam, amma adam qanmır ki, şəxsi mülkiyyətdə qəbirsandıq ola bilməz. Və bunu da bir dənə idarə, deyək ki, rəhbər çıxır, demir ki, bir hüquqşünat dövrət idarə eləndən söz səraya sahibi. Demir ki, acəmaq, qanun budur, budur, bunu belə eləmək lazımdır. Niyə? Bunu mən nümunə gətirdim.
Bu rejimin məqsədi bizi bu qaydada parçalayıb anamızı ağlatmaqdır. Bizi minmək və minirlər bizi. Bizi eşşək kimi minirlər. Millət, səni eşşək kimi minirlər. Fərqindəsən yoxsa yox? Başa düşürsən yoxsa yox? Və Bərdə cəmaatını əsən vətənlər, efirdə gördüyünüz bu yaramazlar eşşək kimi miniblər. İndi mən Bərdəlilərə soruşuram. Sən özü eşşək hesab edirsən, yoxsa insan, pələng, şir. İnsansansa minilməyinə imkan verməməlisən. Yox, əgər minilməyə dözürsənsə, deməli eşşəkdir, sənin fərqin yoxdur. Və bu təyib Bərdə cəmaatına aid deyil. Bütün Azərbaycan xalqına mən də daxil olmaqla hamımıza aiddir. Biz əgər minilməyimizə dözürüksə, biz eşşək xislətliyik. Yox, əgər insanıqsa, ləyaqətli toplumuqsa, minilməyimizə imkan verməməliyik. Məndən bu qədər. Devam edin.